علي فصاحة علي بلاغة علي كرامة مولا. Qadınların Mədəni İctimai Şurasının üzvləri ilə görüşdə çıxışda. 25 dekabr 1991-ci il. Qadınlara məxsus universitetlərin təşkil edilməsinin zəruriliyi. Eşitdim, qadınlara məxsus universitet yaratmaq barədə söhbətlər gedir. Yəni, müəllim, rektor, tələbə, hətta idarə işçilərinin hamısı qadın olsun. Xüsusən də tibb universitetlərində. Bu, çox yaxşı fikirdir. Mən beləcə uzaqdan baxıram. Məsələnin tərəflərini düzgün araşdırmadan görürəm ki, ictimai olaraq bu iş qadının cəmiyyətimizdəki hərəkətinin ümumi və dəyər məqsədləri ilə tam uyğun və çox yaxşıdır. Ümidvaram, inşallah uğur qazanacaqsınız. Qadınların Mədəni İctimai Şurasının üzvləri ilə və mütəxəssis həkim qadınlarla görüşdə çıxışdan. 25 dekabr 1991-ci il. Elm sahələri, qadınların ictimai fəaliyyətinin ən münasib sahəsi. Hər bir növdə olan universitet və elm işləri qadın üçün münasibdir. Qadın əgər müəllim olmaq, tədris etmək, kitab yazmaq, mədəni işlər görmək istəyirsə, hansı fəndə olmasının fərqi yoxdur. İstər humanitar elmlər olsun, istər təcrübi, yaxud dini elmlər, fərqi yoxdur. Yəni, qadın bütün fənlərə daxil olub fayda yetirə bilər. Sözü gedən bu məqsədlə icraçı işlərdə təlim və tərbiyə ən yaxşı işdir. Səhiyyə və müalicə işləri də belədir. Mən ictimai sahələrdə bu işləri bir xanımın, misal üçün, tikinti yaxud yol mühəndisi olmasından daha faydalı bilirəm. Əlbəttə, bu sahə, misal üçün, neft mühəndisliyi qadına qadağan deyil, amma lüzumu da yoxdur. Günün Qadını jurnalına müsahibədən 4 mart 1988-ci il. Qadın həkimlərin çoxalması. Bizim cəmiyyətimiz tibbin müxtəlif sahələrində kişi həkimlər qədər qadın həkimlərə də ehtiyaclıdır. Ölkədə qadın həkimlərin sayı elə bir həddə çatmalıdır ki, İran qadınları öz xəstəliklərini müalicə elətdirmək üçün yalnız qadın həkimlərə müraciət edə bilsinlər. Ölkənin mütəxəssis həkim qadınları ilə görüşdə çıxışdan 30 noyabr 1993-cü il. Keyhan qəzeti. Həkimlikdə ilahi hədlərə riayət etmək. Həkimlik sahəsində ilahi hədlərə riayət etmək zəruridir. Bu məqsədlə qadınların ixtisaslaşmasının çox əhəmiyyəti var. Prioritet olan sahələrdə qadın həkimlər yetişdirmək üçün lazımi sərmayələr qoyulmalıdır. Səhiyyə Naziri və Nazirliyin əməkdaşları ilə görüşdə çıxışdan 14 oktyabr 1993-cü il. Xanımlar üçün tibb fənninin əsas olması. Əlbəttə, mən burada deyim ki, tibb fənni xanımlar üçün əsasdır. Biz ictimai münasibətlərdə qadın və kişi arasında bir fasilənin olmasını düşünürüksə, qadın və kişinin qeyd şərtsiz qarışmamasına təkid göstəririksə və sözün həqiqi və tam mənasında hicaba inanırıqsa, həkimlik məsələsinə laqeyd yanaşa bilmərik. Yəni, kişi həkimlərin sayı qədər qadın həkimlər də lazımdır. Qoy qadınlar öz tibbi işlərində qadın həkimə müraciət eləsinlər. Bizim bu fasiləni götürməməyimizə heç bir lüzum da yoxdur. Gərək elə bir iş görək ki, qadınlar heç bir problemlə üzləşmədən həkimə müraciət edə bilsinlər və o həkim qadın olsun. Bəzi xanımlar elə bilirlər ki, əgər qadınlar tibb dərsi oxuyursa, gərək yalnız qadınlara və doğuş məsələlərinə məxsus xəstəliklər sahəsində oxusunlar. Halbuki bu belə deyil. Xanımlar tibbin müxtəlif ixtisaslı sahələrini, ürək, mədə bağırsaq, sinir və digər sahələri öyrənməyə borcludurlar. Bu vacibdir.
Bugün bu kişilerden çox qadınların vəzifəsidir. Baxmayaraq ki, cəmiyyətimizi qurmaq üçün lazım olan müxtəlif fənlərdə təhsil almaq bu cəmiyyətdə hamıya vacibdir. Bugün elm öyrənməyin şəriət baxımından həqiqətən vacib olduğu günlərdəndir. Bundan əlavə, bu həm də ictimai baxımdan vacibdir.